Demək, ötən gün mən bir məsələ ilə bağlı Dövlət Sərhəd Xidmətinin saytına baş çəkdim. Orada mənim üçün maraqlı oldu. Girdim Sərhəd Xidmətinin tarixçəsini oxuyayım. Oxuyarkən bir Axundov komediyalarının yüngül bir abzası qarşıma çıxdı. Nədir bu? Deməli, indi mən bunu gömrük, özür istəyirəm, Dövlət Sərhəd Xidmətinin öz saytında dərc etdiyi məqalədən oxuyuram. Bir abzası sizə. Məqalənin adı Dövlət, Azərbaycan Dövlət Müstəqilliyinin bərpasından sonra ölkənin sərhəd mühafizə sisteminin, ölkədə sərhəd mühafizə sisteminin yaradılması və inkişafı. 92-ci il, 2012-ci il aralığında. Burada bir bənd oxuyuram. Yuxarıda da qoymuşam burada. İstəsəniz sonra efir dayanandan sonra özünüz də girib bir başa oxuya bilərsiniz. Diqqət! Azərbaycanın varlığını qoruyub saxlamaq üçün sərhəd qoşunlarını təcili formalaşdırmaq, əməliyyat şəraitinə, sərhədin mühafizəsinə diqqət edə biləcək bir hərbi quruma çevirmək lazım idi 92-də. Sovet sərhədçilərinin milli qüvvələrlə əvəz edilməsi prosesindən aqressivləşən, əldə edilmiş sazişi pozaraq hərbi texnikanı, silah-sursatı imkan düşdükcə aradan çıxarmağa çalışan Sovet sərhədçiləri şimala doğru üst tutdular. Yəni, bu məqalənin əvvəlində göstərilir ki, Azərbaycanın müxtəlif yerlərindən, eləcə də cənubda İranla sərhədimizdən Sovet hərbiçilərin çıxarmağa başladılar və o qüvvələr öz silah sursatlarını da götürüb şimala doğru, yəni Rusiya doğru hərəkət etdilər. Bu istiqamətdə nəzarəti gücləndirmək zərurəti meydana çıxdı və Dövlət Sərhəd Mühafizə Komitəsi 1992-ci il iyun ayının 13-də Yalama Əlahiddə Nəzarət Buraxılış Məntəqəsinin fəaliyyətinə başlaması haqda qərar verdi. Bura qədər yəqin ki, sizi təəccübləndirəcək, maraqlandıran bir şey yoxdur, amma diqqət. İyun ayının 16-sında Milli Sərhəd Qoşunlarımızın əskərləri Baş Leytinant Elçin Quliyevin rəhbərliyi altında, bu generalın o zaman Baş Leytinant rəhbərliyi altında Azərbaycanla Rusiya arasında əsas tranzit yola nəzarət etmək üçün Samur qəsəbəsindəki körpü üzərinə çıxdılar. Respublikaya gəlib gedən maşınların sənədlərinin yoxlanması ilə fəaliyyətə başlayan kiçik bir post sonradan inkişaf edib, nizam intizamı və dövlət sərhədinin etibarlı mühafizəsində nümunəvi xidmətləri ilə fərqlənən Xudad sərhəd dəstəsinə çevrildi. Bilmirəm, bu mətindən mənim çıxartdığım nəticələri çıxarda bildinizmi? Fikir verin. Ölkədə, ölkəmizdə bəşər tarixi üçün, ən yeni tarix üçün çox unikal və vacib olan bir hadisə baş verib. Rus imperiyasının qoşunları ölkədən çıxarılıb. Bu barədə qərar verən var, bu qərara cavabdeh olan yüksək səviyyəli insanlar var, bu qərarın ən nəhayət özü var. Bunlar haqqında bir kəlmə, bir cümlə Dövlət Sərhəd Xidmətinin saytında Elçin Əfəndi yazmayıb. Amma baş leytinant kimi hansısa orada gedib körpüdə fəaliyyət aparıb, xidmət aparıb. Onu bir əlamətlər hadisə kimi tarixçəsinə salıb, saytına salıb və ictimaiyyətə də bizim Sərhəd Xidmətinin sənnaməsi kimi təqdim edib. Bilirsiniz, mən Elçin Quliyevin o zaman fəaliyyətindən xəbərsizəm. Bəlkə də o zaman nümunəvi bir xidmət göstərib sərhəd xidmətində, o zastavalarda, məntəqələrdə. Lakin, özü də yazdığı kimi sən adi bir baş leytinant olubsan, tapşırıq yerinə yetiribsən, tutaq ki, onu yaxşı, qəşəng, yüksək səviyyədə icra edibsən. Amma bu tapşırığı sənin qarşına qoyan kimi idi, bu qərarı verən, bu möhtəşəm addımı atan İnsanlar, hökumət, hakimiyyət, qüvvələr kim idi? Biz bilirik. Elçin Quliyev də bilir, İlham Əliyev də bilir. Amma dilə gətirmirlər. Və bu o qədər şərəfli, o qədər möhtəşəm hadisə olub ki, Elçin Quliyev orada
baş leytenant kimi hansısa bir fəaliyyətini 30 ildir yaddan çıxartmır və hesab edir ki, bu bir nümunəvi hadisə kimi Azərbaycanın tarixinə, sərnaməsinə düşməlidir ki, baş leytenant Elçin Quliyev orada rusların qarşısını kəsib və yaxud da Azərbaycana girən, çıxan maşınları nəzarətə götürüb. Yaxşı, sənin baş leytenant kimi fəaliyyətin bu qədər təqdir olunansa, kitablara, dəftərlərə, saytlara düşəndirsə, heç olmaya bir kəlmədə o qərarı qəbul edən, səni o işin dalıca göndərən insanların da haqqını ver. Haqqın verməkləri verməyiniz təpənizə dəysin. Heç olmaya o insanları alçaltmayın. Elçin Quliyevin sağdışımdır, soldışımdır burada duran. İlham Əliyev həftə 8, mən 9 milli hakimiyyəti alçaltmaqla məşğuldur. Dövlət başçısına, ümumiyyətlə yetkin insanın normativ leksikonuna sığmayan ifadələrlə öz sələflərini alçaldır. Hansı ki, bu hökumət, o Rus qoşunlarını Azərbaycandan çıxardan hökuməti tənqid edən Əliyev hökuməti Rusiya qoşunlarını zurna qavalla, şadyanalıqla gecə-gecə bizim gətirdi ölkəmizə saldı. Rus qoşunları, mən tarixçi deyiləm, tarixçi dostlarımız burada şərh yazıb bildirə bilər. Yəqin ki, Azərbaycandan başqa heç bir ölkəyə bu cür dinc, əminəmanlıq və şadyanalıqla girməmişdi. Bunu Elçin Quliyev və onun təmsil olunduğu hakimiyyət edib. Ötüşdürək bunu. Bunu bir dilxoşluq üçün dedim ki, məlumatınız olsun ki, papaq altında necə generallarımız yatırmış.